Xəbər verildiyi kimi, ötən gün Dövlət Təhlükəsizlik Xidməti Neftçala rayonunun icra hakimiyyətinin başçısı İsmail Vəliyevin və onun müavinlərinin, rayon təhsil şöbəsi müdürünün və yerli xəstəxananın baş həkiminin həbsinə dair əməliyyat görüntülərini yayıb. İcra başçısı büdcə vəsaitlərini talamaq, rüşvət almaq və sosial iş yerləri layihəsinə cəlb edilən vətəndaşların kartlarını cibinə doldurmaq kimi əməllərlə yanaşı, sən demə rayonu da özünü feodal mülkünə çevirib. İsmail Vəliyevin Neftçalanın Qoltuq qəsəbəsindəki heyvandarlıq təsərrüfatı, Neftçala şəhərindəki böyük bazarı, beton zavodu barədə də əməliyyat çəkilişlərində bəhs edilir. Lakin İsmail Vəliyevin korrupsiya və talançılıq yolu ilə topladığı sərvət təkcə bunlarla yekunlaşmır. Yerli kütləvi informasiya vasitələri yazır ki, onun rayon mərkəzində Yurdum adlı restoranı və oteli də fəaliyyət göstərir. Habelə Vəliyevin aktivlərində Neftçalada özəl uşaq bağçası, böyük əraziyə malik olan tədarük məntəqəsi, Qəsir keçmiş yol idarəsinin hektarlarla ərazisi özəlləşdirilib. 1000 hektarlarla münbit əkin sahələri, xol yolu deyilən ərazidə eşşək ferması da daxildir. Həmin fermada 200-dən çox cins eşşək saxlanılır. Onların südü dərman vasitəsi kimi satılır. Habelə İsmail Vəliyevin rayonun Qaramanlı kəndində Sovet dövründən qalan avtomobil zavodunun ərazisini də özəlləşdirib. Rayonda qanunsuz balıq ovu biznesi də onun nəzarətində olub. İcra başçısı balıq ovlamaq üçün çoxsaylı motorlu qayıqlar və digər avadanlıqlar saxlayıb, o cümlədən Vəliyevin çoxsaylı ağır texnikası, yük maşınları, traktorlar da olub. 2011-ci ildən rayona rəhbərlik edən Vəliyevin biznesi təkcə Neftçalı ilə yekunlaşmayıb. Onun Dubayda müasir kərpiç zavodu açdığı, habelə Türkiyədə tikinti biznesinin olduğu da deyilir. Bu biznesi Vəliyevin böyük oğlu idarə edir. Ümumiyyətlə Vəliyevin ölkə xaricində çoxsaylı aktivlərinin olduğu da bildirilir.